Prezidentin köməkçisi Hikmət Hacıyev Sərhədsiz Reportyorlar Təşkilatına 80 nəfər yerli və xarici jurnalistin Xankəndindən təhlükəsiz çıxa bilməməsi ilə bağlı müraciətinə cavab verib. Hikmət Hacıyev bildirib ki, Laçın dəhlizi vasitəsilə Xankəndi ilə Ermənistan arasında yolu bağlayan məhz Ermənistandır. Dünən Ermənistan tərəfi açıqlama verərək yolu bağladığını bildirib. Hikmət Hacıyevin sözlərinə görə ümumiyyətlə Xankəndindən Ermənistana iki yol var. Biri Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonu ərazisindən keçərək Ermənistanın Vardin Ermənis rayonuna doğru gedir. Digər yol isə Laçın dəhlizi vasitəsilədir. Bugünə olan məlumata görə hər iki yol Ermənistan silahlı qüvvələrinin nəzarətindədir.